Bəziləri üçün bir telefonda ikinci bir WhatsApp, bəziləri üçün isə biznes və iş üçün əlaqə vasitəsi. Bugün məhz WhatsApp-ın rəsmi olaraq təqdim etdiyi ikinci əlavəsi WhatsApp biznesin 4 əsas üstünlüyündən danışacağıq. Azercell-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Nömrə 1. WhatsApp biznes sizə bütün iş informasiyalarınızı yerləşdirməyiniz üçün yer verir. Brend adı, kateqoriya, alt məlumat, iş günləri, e-mail ünvanı və sayt adresinin hamısını WhatsApp biznes profilinizə yerləşdirə bilərsiniz. Beləliklə, biznesinizlə bağlı bütün lazımlı məlumatlar müştərinin əlinin altında olur. Nömrə 2. WhatsApp biznes eyni zamanda avtomatikləşdirilmiş cavablar da təqdim edir. Müştərilərin ilk mesajlarına siz cavab yazana qədər əvvəlcədən yazılmış salamlama mətni və s. göndərilə bilər. Nömrə 3. WhatsApp biznesdəki ən yararlı xüsusiyyətlərdən biri də sürətli cavablardır. Bu funksiyanın köməyi ilə siz tez-tez verilən sualları hazırlayıb, müştərilər həmin sualları verərkən onları avtomatik, vaxt itirmədən cavablandıra bilərsiniz. Əlavə olaraq qeyd edək ki, smartfonunuzda WhatsApp biznes və WhatsApp-ı eyni anda saxlamaq mümkündür. Amma hər bir tətbiq fərqli nömrələrdən istifadə etməlidir. Və siz WhatsApp biznesdən istifadə edirsiniz, əgər istifadə edirsinizsə, bunu biznesiniz üçün yoxsa ikinci WhatsApp üçün istifadə edirsiniz? Rəy bölməsində fikirlərinizi bizimlə bölüşün və YouTube kanalımıza abunə olmağı unutmayın.